Volvo şirkəti Detroit Avtoshow'sunda XC Coupe 3 kapılı konseptual yolsuzluq avtomobilini təqdim etdi. Bu avtomobil XC90 modelinin gələcək nəslinin müjdəçisi sayılır. Avtomobil tamamilə yeni dizayna malikdir və yaxın zamanlarda seriya modelləri üçün istifadə olunacaq spa modul platformasında düzəldilir. Parlaq müasir üslub, yeni texnologiyalar, yüksək komfort və maksimal təhlükəsizlik səviyyəsi ilə tamamlanıb. Volvo'nun baş dizayneri Thomas Ingenlath bildirib ki, Volvo konsept XC Coupe yolsuzluq avtomobili aktiv həyat tərzi keçirən insanlar üçün nəzərdə tutulub. 4 nəfərlik İsveç cipinin yük yerində idman inventarının daşınması üçün dirək var. Avtomobil inkar olunmaz idman üslubuna malikdir. Tor şəkilli radiator barmaqlığı, 5 güşəli ulduz formasında olan böyük təkər diskləri, bumper, həmçinin işıq diodlu optika və qaz çıxma sisteminin trapesiya şəkilli boruları bunu təsdiq edir. Sevinç İskəndərova, Ceyhun Rüstəmov, Elmin Laçınov, Azərtaç.